Salam, hər vaxtınız xeyir olsun. Bugün sizə fe'l ilə bağlı testlərdən izahlar verəcəm. Birinci suala baxırıq. Yalnız fe'l kimi işlənmir. Deyəndə, gülmədən, yıxılaraq, baxa-baxa. Bunlar yalnız fe'l kimi işlənir və fe'lin təsrifləmən forması fe'li bağlama olur. Yemək sözü isə həm məsdər, həm də isim kimi işlənir. Ona görə də doğru cavab olacaq D variantı. İkinci sual. Sözlərdən birini feilin iki şəklində düşünmək olar. Biləm, kaş biləm, arzu şəkli. Baxasıdır, ası əsi, lazım şəkli. Ötürün, əmir şəkli. Bilir, xəbər şəkli. D variantı isə sən dünən toyda oynadın, xəbər şəkli. Və onu oynadın əmir şəkli olaraq iki şəkildə düşünülə bilir. Üçüncü sual. Məlum növdə olan feilləri göstərin. Ruhlanmaq sözünün kökü ruh, lan leksik şəkilçidir və növ şəkilçisi deyil. Ona görə də biz bunu məlum növ götürürük. Bir. Yarışmaq sözünü ilk baxışdan qarşılıq bir gəlç növə oxşasa da sözün kökü yarış ola bilməz. Sözün kökü burada yarışdır. Bu da məlum növdədir. Yazışmaq yazdan yazış növ şəkilçisi var. Qarşılıq bir gəlç növ. Güləşmək güldən güləş ola bilməz. Məlum növdədir. Atdan atışmaq qarşılıq bir gəlç növ. Məsləhətləşmək sözündə isə məsləhətlə sözü yoxdur. Burada ləş şəkilçidir. Bu da məlum növdədir. Deməli, doğru cavab olacaq 1, 2, 4 və 6. Digər suallara baxaq. 4-cü sual. Nəqli keçmiş zaman şəkilçisinmiş, son samitini hansı məqamlarda itirə bilər? Bir nümunə düşünək. Gəlmişsən. Sən gəlmisən formasında deyə bilirik. Olacaq ikinci şəxsin təki. Gəlmişsiniz. Siz gəlmişsiniz. Gəlmişsiniz formasında demək mümkündür və cəmi. Deməli, doğru cavab olacaq. İkinci şəxsin təki və cəmi. Beşinci sual. Soyulmuş meyvə birləşməsində birinci tərəfin morfoloji təhlilindəki səhvləri göstərin. Birinci tərəfə birinci kök və şəkilçi ayırırıq. Sözün kökü soy. Il leksik şəkilçi növ şəkilçisidir. Mış qramatik feili sifət şəkilçisidir. Hardan bilir feili sifət şəkilçisidir? Çünki əşyaya aiddir. İsmin əvvəlində işlənib. Deməli, tapdıq ki, quruluşca düzəltmədir. Bizdən səhvləri istədiyi üçün bunu götürə bilmərik. Və il şəkilçisini gördük. Mış şəkilçisini gördük. Feili sifətdir. Əvvəlcə buna baxaq. Mış şəkilçisinə görə feili sifətdir. Bu da doğru fikirdir. Sözün kökü soydu. Burada yazıb sözün kökü soyuldu. Bu yanlış fikirdir. Təsirsiz feildir. Bəli, soydan soyulmaq yaranıb təsirsiz feildir. Feili sifət olduğu üçün nəqli keçmiş zaman ola bilməz. Və qarşılıq bir gəlç növün ışı və şı şəkilçisi burada yoxdur. Deməli, doğru cavab olacaq 3, 4, 6. Bunları silək. 6-cı sual. Səhv fikirləri seçin. Qeyri-qəti gələcək zamanda inkar şəkilçisi mamə saitini itirə də bilər, itirməyə də bilər. Bu tip testlər düşəndə mütləq nümunə düşünmək lazımdır və bu nümunəyə əsasən cavabları asanlıqla tapmaq olur. Yazmaz, gəlməz. Mamə inkar şəkilçisi saitini itirmişdi. Qeyri-qəti gələcək zamanda inkarda. Lakin digər itirməyə bilər fikrini ona aid edə bilmərik. Bizdən də səhv fikirləri istəyir. Bir səhvdir. Feilin əmr şəkli məzmunca gələcək zaman anlayışı bildirir. Bu doğru fikirdir. Şərt şəkli müstəqil cümlənin xəbəri ola bilmir. Bəli, mürəkkəb cümlələrdə işlənir, tabeli mürəkkəb cümlələrdə. Məsələn, o gəlsə, mən də gedərim. Bu da doğru fikirdir.
Fəlin şəkilləri subyektlə obyektin qarşılıqlı münasibətini bildirir. Bu yanlış fikirdir. Çünki subyektlə obyektin qarşılıqlı münasibəti deyəndə biz fəlin şəkillərini deyil, fəlin növlərini nəzərdə tuturuq. Yazaq bura, yadda qalsın. Fəlin qramatik məna növlərinə aiddir bu fikir. Ona görə də testin cavabı olacaq 1 və 4. 7-ci suala baxırıq. Cümlələrin birində eyni amonim şəkilçi təsriflənən və təsriflənməyən forma yaratmışdır. Birinci düşünə, eyni amonim şəkilçi təsriflənən və təsriflənən forma yaratmışdır deyəndə, həmin şəkilçi həm feili sifətin şəkilçisi olacaq, həm də feilin şəkillərindən birinin şəkilçisi olacaq. Dəymiş almaları səbətə yığın. Dəymiş feili sifətdir. Çürümüşlərə əl vurmayın. Çürümüş də burada feili sifətli isimləşib. Yəni, çürümüş almalara isə əl vurmayın. Doğru fikir bu ola bilməz. Deyiləsi sözlərimi demişəm. Deyiləsi sözlərim feili sifət. Qalıb görüləsi işlər. Görüləsi işlər. Yenə feili sifət. Əli ali məktəbə daxil olub. Tələbə adını qazanıb. Daxil olmuşdur. Tələbə adını qazanmışdır. Bunlar hər ikisi zamandır. Yəni, biri feili bağlama, biri zaman olsaydı götürə bilərdik. Hamı sənə gülməlidir, çünki vəziyyətin gülməlidir. Hamı sənə gülməlidir, nə etməlidir sualını verir. Bu olur feili vacib şəkili və. Çünki vəziyyətin gülməlidir, necədir? Gülməlidir. Bu ikinci gülməlidir sözü isə, bax bu necədir, gülməlidir, yəni gülməli vəziyyət olacaq feili sifət. Deməli, doğru cavab D variantı olacaqdır. 8-ci suala baxırıq. Feili birləşmə işləmiş cümləni göstərin. A, B, C variantlarına baxanda biz düşünürük ki, bunlardan biri feili bağlama tərkibidir və cavab olaraq da onu götürə bilərik. Lakin, qulaq asmaq frazoloji birləşmədir. Bu, feili birləşmə ola bilməz. Sərbəst söz birləşməsi deyil, sabit söz birləşməsidir. Söz vermək, sabit söz birləşməsidir. Olmaq, etmək, eləmək söz birləşməsi yaratmır. D və Y-də güləşdikcə, qaçdıqca sözləri feili bağlama təsiri bağışlayır. Baxaq. İdmançılar qaçdıqca daha da qızışırdılar. Qızışırdılar kim? İdmançılar nə zaman qızışırdılar? Qaçdıqca. Burada qaçdıqca sözü feili birləşmə ola bilməz. Feili bağlama. Sadəcə feili bağlamadır. Lakin dedəm, güləşçilər güləşdikcə həvəsə gəlirdim. Nə edirdim? Həvəsə gəlirdim. Kim? Mən? Nə zaman? Güləşçilər güləşdikcə. Bu feili bağlama tərkibidir və testin doğru cavabı D variantı olacaqdır. İzahlarımız bu qədər. Videonu bəyənməyi, abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.